Yeddi Gözəl poeması Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin Xəmsə toplusuna daxil olan əsərlərindən biridir. Nizami Gəncəvi bu əsəri 1197-ci ildə tamamlamış və onun marağa hakimi Əlaəddin Körpə Aslana ithaf etmişdir. Poemanın mövzusu qədim İran tarixindən götürülmüşdür. Əsərdə təsvir olunan hadisələrin mərkəzində Sasanilər sülaləsinin 5-ci hökmdarı Bəhram Gür dayanır. Şair əsərdə onun həyatını əks etdirmək adı altında öz dövrü haqqında kəskin tənqidi fikirlər, romantik düşüncələr dolu bir əsər yaratmışdır. Yeddi Gözəl adı rəmzi məna daşıyır, lakin əsərə verilən romantik addan düzgün nəticə çıxarmaq lazımdır. Burada söhbət təkcə Bəhramın gözəllərlə əylənməsindən getmir. Şairi düşündürən hökmdar və xalq problemi bu poemadan mərkəz xəttini təşkil edir. Bəhram ölkəni idarə etməyi əmək adamlarından, çobandan öyrənib. O fitnənin sözləri qarşısında öz səhvini başa düşüb, haqsız hərəkətlərindən peşman olur. Şair ölkənin abadlaşması, xalqın firavan yaşaması üçün hökmdarı ədalətli olmağa, xarqa arxalanmağa çağırır. Nizaminin bu mövzuya nə qədər ciddi yanaşdığı, uzun müddət axtarışlar apardığı belə dilə gətirmişdir. Dünyada nə qədər kitab var belə, çalışıb, əlləşib, gətirdim ələ. Ərəbcə, dəricə, yeri düşərkən, Buxari Təbəri əsərlərindən, oxudum, oxudum, sonra da vardım, hər gizli xəznədən bir dür çıxardım. Əlimlə yetişən hər bir varaqdan, nüsxələr bağladım mən zaman zaman. Ondakı fikrimi saldım səhmana, dedim ki, qoy onu düzüm dastana. Oxuyan, bəyənən, afərin desin, ariflər, alimlər mənə gülməsin. Əsərdə Bəhram Gurun iki şir arasında tacı götürməsi, onun taxtı tacı əldə saxlamaq qadir olduğunu göstərir, dedi. Bir taxt yaratmışdı fil sümüyündən, rəy deyən, iş görən qolu güclülər, ariflər, hakimlər, kimdə var hünər, Ərəblər, əcəmlər, hey atlandılar, şirlər meydanına qanatlandırar. Şirvanlar gətirdi şirləri gəldi, açıb buraxdılar, meydan düzəldi. Qızğın həmlə etdi şir üstünə şir, qazılırdı sanki Bəhrama qəbir. Şirlər arasına o şir saxlayan, gətirib tac qoydu tamam qızıldan. Bəhram ətəyini sancdı belinə, həmlə etdi dönüb sabah yelinə. Nərəsi şirlərə vəlvələ saldı, onların əlinə tac vurub aldı. Şirlər gördü şahın məharətini, onun şirinliyi, cəsarətini. Nizami Gəncəvinin şeir yaradıcılığı Azərbaycan klassik lirikasının nadir mirvariləridir. Maraqlı və ibrətamiz süjet çizgiləri olan Nizami lirikası, lirik epik şeirin klassik nümunələridir. Nizami Gəncəvi Azərbaycan poeziyasında süjetli lirikanın yaradıcısıdır. Poetik, cazibədarlıq və nağılvari süjetli lirika baxımından Nizami Gəncəvinin lirikası şərt yazılı ədəbiyyatının Min Bir Gecəsi adlandırılır.